Hə, qardaş. Onda de görüm bu qədər yalan nəyinə lazım idi? Deyim? Deyim ki, birdən Yaracovsk olmuşam? Hə, hə, danış. Bunlar mənim dostlarımdır. Onda qulaq as. Çox yalan danışmışam. Ona görə ki, indiki zamanda az yalan və az pul dəbdə deyil. İndi böyük yalanlar dövrüdür. Xalqa isə çoxu yalan satanlara dahi deyirlər. Biznesdə nə qədər yalan olsa, seyfdə o qədər çox pul olar. Mən isə hələ o qədər də yalan deməmişəm.